Bir çoxumuz limonun sağlamlığı olan faydaları haqqında eşitmişik. Bu meyvə çoxlu vitamin və mineral xəzinəsidir. Gücünüzü artırmağa və immunitetinizi gücləndirməyə köməkdir. Bəs limonun gündəlik həyatda və məişətdə yaxşı köməkçi olduğunu bilirdinizmi? Bugün sizə limonun faydalı xüsusiyyətləri haqqında məlumat verəcəyik. Paltar üçün ağardıcı. Açıq rəngli əşyalarınızı təravətləndirmək istəyirsiniz, ənənəvi məhsulların zərif parçalara zərər verəcəyindən qorxursunuz, sizə limon kömək edə bilər. Paltarlarınızı yuyarkən ağartma qabına yarım stəkan təzə sıxılmış limon suyu əlavə edin və əşyalarınız yenidən parlaq olacaq. Bu məhsulu həmçinin uşaq geyimləri üçün də istifadə etmək olar. Stres və yuxusuzluq üçün vasitə. Çətin bir gündən sonra yorulmuşsunuz, onda limonu 4 hissəyə bölün. Üstünə duz səpin və yatmazdan əvvəl çarpayınızın yanına qoyun. Limonun qoxusu sizi rahatladacaq, sakitləşdirəcək və yuxuya getməyinizə kömək edəcəkdir. Və səhər rahat oyanacaqsınız. Əlavə olaraq limon ağcaqanadları sizdən uzaq tutacaq. İdman içkisi. İdman etdikdən sonra gücünüzü tez bərpa etmək istəyirsiniz? Bundan asan üsul yoxdur. Limon kalium, magnezium, kalsium və digər faydalı elementlərinə zəngindir. Onları birləşdirərək öz əlinizlə mükəmməl idman içkisi hazırlaya bilərsiniz. 1 litr su, 40 mg limon suyu, 3 qaşıq bal və yarım çay qaşığı duzu qarışdırın. Və buyurun, içkiniz hazırdır. Onu 4-5 hissəyə bölə bilərsiniz və yaxud da dostlarınızla paylaşın. Ürək bulanmasına qarşı vasitə. Səyahət etməyi sevirsiniz? Bəzən təbiətdə gəzərkən və ya gəmidə olarkən ürəyimiz bulanır. Belə anlarda limon bizə kömək edə biləcək. Limon dilimini bir az ağzınızda saxlayın və sonra udun. Bir neçə dəqiqədən sonra özünüzü daha yaxşı hiss edəcəksiniz. Limon haqqında bu qədər. Bu dadlı meyvənin müalicəvi və xeyirli cəhətlərindən istifadə edib və ya etməməyi isə artıq siz bilərsiniz.